Voy, opa kız. Yaxşımsız? Qarama sen, qarama. Devuşka, birin kömkünmü? Hoş. Keçki saat 6 gəsiyənski, ikdə biletim vardı. Mərhəmət qızıyız. Yə betiyən qursun. O, nasqı mən, canda. Bəy, bəy, bəy. Yaxşı qız. Nü-nü, nü-nü. Mən də işin barmıdı? Yox. Yox. Bərnəmə digəndəy buldun? İşlərsə digənim yox. İşlərsə demədim. Qanaq odam sözü? Oysa kəlbür öldəyiz o. Yolda tırəs mi? Keçirəs olmasa. Huzur. İsmiyiz. Jorj. Nəməydi? Mənə bir dostum bolardı. İsmi Jura Quludu. Sizi şüngə oxşatıb... Ya... Ömər Ali misən? Xudu uzu mən? Jura Qul uzu imisən? Ha, Jura Qul mən? Ağayna! Yaxşı misən? Ca, uz gəlib getibsən. Aylı, biraz vaxtım var. Yür, şəxərə ləndirəy. Məyli. Xoş ağayna, işlər qalay. Halim oqiyapsan mı? Oqiyat kəndim. Təşədim. Endi başqa institutə kirsənmi deyən oyam yox emas. Məsələn, şairlikkənmi, teatralnigəmi? Of, səndə haligi qabiliyyətdən varmı? Oo, talent olayatibdi. Məsələn, vəçirlərdə əşvələni qiyyoramı. Qanı indi gitara bosa. Mambo! Pali, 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 paa! Nəmə? Sən bunu çünməyəsən. Kimin küməliyə? İsmin yəni uzgar getibdimi? Jorj mə? Morj mə? Jorj. Şünə edəkən, qışlaqqa bora edəməyəsən, 3-4 il bub qoyandır, rəsmənə 4 il boldu. Qaləy, bizim əməşə yürübdümə? Yürübdülər. Ləkən bir borub qoruş gərək, keksələrəm qanimət. Hə. Qozin hələyəm qışlaqdamısən? Malı baqəyə yürübsən mi? Hə, yürüm mən. Mən qara. Zərkməyəsən mə? Yox, qazırca zərkənəm yox. İbrət farzantlarıdan bir neçə tıl orgəndim, sertifikət həm aldım. Qozin nəmə qələyəbsən? Keçki seanski əkdə biletim var idi. Sən yenə əsb gənəkən. Yür, abşi. Rəhmət, kəyin səfər. Qozı şaşıb durum mən. Həbərə səndə öçə qışlağın gə? Yox, bu səfər qışlaq qəməz. London gə. Talim səyahatı gə. İbrət farzantlarıdan bepul yollamayı tu aldım. No, bəzir evləyəyim. Bələsəm ağayna. Ana yördə tsirk açılgən. İlacı bu səbər kırıb, qor gətilgən jorşlarını tamaş əqilsən. Xayr ağayna. Nəmə? Nəmə dedi? Qor gətilgən jorş dedi mi? Jorş bilən morj nə farkı gəbərməydi ya? Yək, kışləqi. Drevniyə!